7 qız övladından sonra dünyaya gəlmişdi. 7 bacının tək qardaşını ailəsi Allahın payı sanıb adına Allah verdi qoymuşdu. Kiçik yaşlarından idmana, xüsusən də futbola olan böyük həvəsi sonradan onun sədasını Qarabağdan bizə gətirmişdi. Əvvəl Qarabağ futbol klubunun şərəfini qorumuş Allah verdi, illər sonra Qarabağı düşməndən təmizləmək üçün Qarabağda idi. Bu dəfə də Qarabağın şərəfini qorumaq üçün. Söhbət milli qəhrəman Allahverdi Bağırovdan gedir. 1992-ci ilin yanvarında Allahverdi Bağırovun komandirliyi etdiyi tabor 2 saat ərzində Naxçıvan kəndində işğalçıların bütün canlı qüvvəsi və texnikasını məhv etmiş, Əsgəran qalasına qədər irəliləmiş yüksəklikləri tutmuşdu. Onun Xocalı soyqırım zamanı həlak olanların meyitlərinin döyüş meydanından çıxarılmasında və azərbaycanlı əsirlərini erməni işğalçı əsgərlərin meyitləri əsirləri ilə dəyişdirilərək azad edilməsində böyük xidməti də olmuşdu. Döyüşçülərin xatirələri. O yeganə komandir idi ki, qabaqda gedirdi. Çox ciddi, tələbkar adam idi. Bir dəfə kəndi alanda dedi ki, birdən kiminsə kənddə əhalini qarət etdiyini eşitsəm, o adam doğma oğlum da olsa cəzası ağır olacaq. Biz oğurluğa getmirik, torpaq almağa gedirik. Bu, onun öz qarşısında qoyduğu vəzifə idi.